Biliyini artırıp büyük uğurlar elde etmek istiyorsan, Göygöl Təhsil Mərkəzinə 2021-2022 tədris ili üçün qeydiyyat davam edir. Üstünlüklərimiz: peşəkar və təcrübəli müəllim heyəti. Hər bir şagirdə fərdi yanaşaraq onun bütün fənlər üzrə yüksək səviyyədə biliyə sahib olmasına diqqət yetirilir. Bütün fən dərsləri bir ünvanda keçirildiyindən şagird yollara çox vaxt sərf etmir, yorulmur və evdə asudə vaxtını keçirməsinə zamanı qalır. Təhsil mərkəzimizdə müxtəlif sosial fəaliyyətlər, layihələr keçirilir. Hər ay keçirilən sınaq imtahanları Dövlət İmtahan Mərkəzinin yeniliklərinə uyğun olaraq aparılır. Müəssisəmizdə təhsil alan şagirdlərin ali məktəbə daxil olmasına 100% zəmanət veririk. May ayının 31-nədək qeydiyyatdan keçənlərə 20% indirim və AirPods 2 5A Bluetooth qulaqlıq hədiyə olunacaq. Göygöl Təhsil Mərkəzi 5 filialı ilə xidmətinizdədir.